Türkiyədə baş verən zəlzələ nəticəsində Hatay vilayətinin Təpəxan kəndi Zeytunluq adlanan bölgəsində dərinliyi 30 metr, eni isə təxminən 200 metr olan böyük yarıqlar əmələ gəlib. Nəticədə ərazidəki fay xətləri gözlə görünürcəsinə ortaya çıxıb. Orada yaşayan insanların dediyinə görə əvvəlcə səs eşidilib, daha sonra isə yer yarılmağa başlayıb. Türkiyə kütləvi informasiya vasitələrində verilən məlumata görə, Hatay, Kahramanmaraş mərkəzli zəlzələdə Şərqi Anadolu fay xəttinin ən uç nöqtəsidir. Fay Ağrı və Bingöl ətrafından başlayıb ora qədər uzanır. Bu qırılma xəttində yığılan enerji isə daha çox Hataya təsir edib. Burada zəlzələnin gücünü artıran təbii amillərin olduğu bildirilir.